Ya Allah, bundan əvvəlki çəkilişdə əzmi çərx etdi Məsiha ki, bulan meyracın yetmədiyi mənzili məqsuda təriqi tələbi. Bu beytin şərhində peyğəmbərlər arasındakı fərqin bizim baxımdan insan qatında olduğunu, olmadığını, Allah qatında isə olduğunu demişdi. Ayələrlə də çalışmışdı izah eləyək. Hətta belə bir ayə var ki, deyir, mənim yanımda sizin ən üstününüz təqvalı olanınızdır. Biz hətta nəinki Allahın rəsulları haqqında, heç insanlar arasında bu fərqi qoymağa gücümüz yetməz, əslində qadir deyilik. Çünki təqva qəlb əməlidir. İnsan insanın qəlbini hardan biləcək? Yəni biz zahirən bilirik, dəqiqliklə bilmirik. Ona görə kimin hansı məqamda olmağı Allah qatında Allaha məlumdur. Yəni Allah təqvaya görə onları fərqləndirəcək. Bunu da qeyd eləmək istədim. İndi seçdiyimiz əsər isə Seyid Əli Nəsiminin Fars divanındandır. Fars divanında bir rübai var. İnşallah o rübani istəyirəm, oxuyum, sizə tərcümə edeyim. Rübai belə gedir ki, Ey nəxey ruhi pərvəri bağdı səbah, buy dəhəzan zülfi ki, buy dəhəzan zülfi dilaviz bəma, an zülfi dilaviz ki, dər sayəyi ust, an ruhi ki, həst aynəyi ruhi xuda. Deyir, ey nəxey ruhi pərvəri bağdı səbah. Deyir, ey ruhu saxlayan, ruhu qoruyan deyir, o səhər nəsiminin, səhər küləyinin əsintisi. Ey ruhu qoruyan, ruhu saxlayan, səhər mehinin əsintisi, bu idə hazan zülf dilaviz bəma. O deyir, ürəyi bəzəyən saçların deyir, ətrindən deyir bizə ver. O ürəyi bəzəyən saçların ətrindən bizə ver. Fikir ver, saçların deyir ki, bu ürəyi bəzəyən saçların ətrindən bizə ver. Anzuf dilaviz ki, dərsayı yuz. O ürəyi bəzəyən saçlar ki, onun kölgəsində amruyi kəhəst. Ayinəyi ruhi xuda. Həmindir o ürəyi bəzəyən saçların bizə ətrin ver ki, həmin o saçların kölgəsində bir üz var. O üz ki, aynəyi ruhi xuda, Allahın üzünün güzgüsüdür. Nəsimi tərcümə edib bunu. Bu, insanın, yəni Nəsiminin ümumiyyətlə yaradcılığında, şəriyyatında vəçhullah sözü çoxdur. Yəni Allahın vəçi, Allahın üzü, vəçi Adəm, insanın üzü. O barədə çox danışılır və Nəsimini başa düşmək üçün, dərindən başa düşmək üçün bir tövsiyə budur ki, onun şeirlərini bu prizmadan yaxınlaşasan. Bir söz var ki, deyir, nəfsini tanımayan Allahını tanımaz, Rəbbini tanımaz. Yəni, özünü tanımayan, özünü bilməyən Rəbbini bilməz. Bu prizma ilə Nəsiminin bütün şeirlərinə yaxınlaşanda müəyyən mətləblər əldə eləyə bilirsən. Danışacağım bu qədər.